Maliyyə vəziyyəti haqqında hesabat daha çox balans hesabatı olaraq bilinir. Balans sözü bərabərlik deməkdir bir çox dillərdə. Həmçinin bu bərabərlik mühasibat çotunun əsas bərabərliyidir. Yəni, aktivlər bərabərdir öhdəliklər və kapitalın cəminə. Aktivlər deyəndə müəssisənin resursları nəzərdə tutulur. Onun qarşılığı isə öhdəliklər və kapital müəssisənin borcları və öz sərmayəsindən ibarətdir. Balans sözü həmçinin tərəzi mənasını da ifadə edir, hansı ki, iki tərəfin aktiv və öhdəliklərlə kapitalın cəminin bir-birinə bərabərliyini göstərən köhnə tərəzilər nəzərdə tutulur. Aktivlər dedikdə şirkətin resursları, yəni binası, avtomobili, pulu və s. nəzərdə tutulur. Aktivlər də öz içərisində cari aktivlər və uzun müddətli aktivlərə bölünür ki, bunlar balans hesabatının sol tərəfini ortaya çıxarmış olur. Sağ tərəfdə isə öhdəliklər, yəni şirkətin başqa müəssisələr və ya şəxslər tərəfində olan məsuliyyətləridir. Bunlar xarici sərmayə olaraq da ifadə edilə bilir. Eyni şəkildə öhdəliklər də cari öhdəliklər və uzun müddətli öhdəliklər olaraq bölünür. Bunlara bank kreditləri, işçilərə olan maaş borcları və s. kimi bütün borclar daxildir. Kapital dedikdə isə şirkətin rəhbərlərinin və ya təsisçilərinin şirkətə qoyduğu sərmayə nəzərdə tutulur. Kapitala həmçinin xalis aktivlər də deyilir. Çünki ümumi aktivlərdən öhdəlikləri çıxdığımız zaman qalan fərq kapitaldır və ya xalis aktivlərdir. Bu, resurslarımızın şirkət rəhbərlərinə və ya təsisçilərinə aid olan hissəsini ifadə edir. Balans hesabatındakı bərabərlik, yəni aktivlərlə, öhdəliklərlə kapitalın cəminin bir-birinə bərabər olduğu hissələr ya qarşı-qarşıya göstərilir, ya da alt-alta göstərilir. Bu hesabatda adətən 2 ilin məbləğləri göstərilir. Maliyyə vəziyyəti haqqında hesabatı foto şəkilə də bənzətə bilərik. Çünki maliyyə vəziyyəti hesabatı bir anda olan maliyyə vəziyyətini göstərir. Eyni foto şəkil bir anda olan əşyaların vəziyyətini dondurduğu kimi maliyyə vəziyyəti haqqında hesabat da hesabat dövrünün sonunda maliyyə vəziyyətində olan formanı özündə əks etdirir.